Azərbaycanın ərazi bütövlüyünün bərpası üçün hər birimiz öz yerində, hər birimiz oxuduğumuz, işlədiyimiz yerdə tam gücü ilə çalışmalıyıq. Siz daha Gələcək var budur, bax gəlir. Bəli, bəli, sizin sahənizdə çox sağ olun, təşəkkür edirəm. Belə gözəlliklər bizim qayıdımıza qaldığınıza görə çox sağ olun, cənab. Sizə təşəkkür edirik, bizə bu cür şərait yaratmışsınız.